Dünən gecə Bakıda 2 bağlı haski cinsi olan it oğurlanıb. Əhmədli metrosunun yaxınlığındakı binaların həyətində itləri saxlayan Sabit Əliyev deyir ki, atası gecələr itlərə nəzarət edir. Amma dünən axşam qısa müddətlik dükana gedib gələndən sonra görüb ki, haskilər yoxa çıxıb. Qapını petlədən qırıblar. Bir də oradan setkanı kəsiblər. Arxadan setkanı kəsiblər. Neçə dənə idi it? 2 dənə idi. Bir dişi, bir erkəkdir. Biri sarı rəngdədir, biri ağlı qaralıdır. Balacadır yoxsa böyük? Yox, böyükdür. 2 yaş, birində 2 yaş yarımdır. Bəs o boyda iti oğurlayanda it niyə müqavimət göstərməyib görürsən oğurlara? Bunlar adamcıl olmurlar. Bunlar insanlara qarşı çox mehriban olurlar. Sahibi deyir ki, bu itlərin qiyməti 400-500 manat civarındadır. Elə oğruları tamaha gətirən də yəqin ki, bu olub. Yəni buradan o iti götürən insanı özümü tutub deyirəm ki, onsuz da o it tapılacaq. Bakı şəhərində o itdən bir dənədir. Yəni gətirsin, xoşluqla iti qaytarsın. Yəni heç bir problem olmayacaq xoşluqla qaytarsa. Amma qaytarmasa o 1-2 gün ərzində o tapılacaq. Yəni polisə də verilib, yəni gətirsini qaytarsa hər şeyə bağışlayacağam ona. 9 gün əvvəl isə Abşeron rayonunun Qobu qəsəbəsində Mərdan Məmmədovun həyətindən haski cinsi olan itin balaları oğurlanıb. 8 it balasından ikisi gizlənsə də 6-sını aparıblar. Belə fikirləşir ki, bir gün, 2 gün gəlib baxıb yerin müəyyənləşdirib, yəni saat 1-2 radələrinə girib 8 balanın 6-sını götürüb. Bunların birinin qiyməti neçə olur? Balacaydı da dediniz. Bala bəli 1 ay 3 günlük itlər olub. Hardasa biri 400, 500, 600. Yəni baxırda qiymətinə görə dəyişir. Yəni ən aşağısı 400-dən 700-ə qədər. İtin sahibi deyir ki, bu barədə polisə məlumat verib. Amma kimsə itləri oğurlayanı və ya itlərin yerini bilirsə, ona mükafat vəd edir. Belə də kimsə əgər yerini bilirsə, görərsə, xəbər verərsə gizli şəkildə pul mükafat veriləcək. İtlərin sahibləri bildirir ki, son zamanlarda bahalı itlərin oğurluğu artıb.